Günün mövzusu ilə bağlı qonağımız var, politoloq Elçin Mirzəbəyli studiyamızdadır. Hoş gördük Elçin müəllim. Hoş gördük Günün xanım. Ağdam Xankəndi yolunun açılmasını Azərbaycanın diplomatik uğuru kimi necə dəyərləndirmək olar? Təbii ki, çox önəmli bir hadisədir. Biz əgər bütün bu prosesləri nəzərə alsaq və Azərbaycan ətrafında yaradılan siyasi şovların mahiyyətinə diqqət yetirsək, atılan adım əslində Azərbaycanın diplomatik uğuru olmaqla yanaşı, həm də milli iradənin təntənəsidir və bütün bu təzyiqlərin qarşısında dövlətimizin duruş gətirməsi, ölkə qarşı ən müxtəlif spektrlardan həyata keçirilən kampaniyalara qarşı Azərbaycanın prinsipial mövqeyi və özünün suveren hüquqlarından bir addım belə geri çəkilməməsi, Azərbaycanın öz bütün əraziləri üzərində suveren hüquqlarının bərpa edilməsində israrlı mövqeyini və eyni zamanda bu mövqeyin də beynəlxalq müqyasda nəzərə alındığını, qəbul olunduğunu sübuta yetirir. Bu həm də ölkəmizə qarşı qeyri-qanuni iddialarla çıxış eləyən, irəli sürən müxtəlif prizmalardan Azərbaycan ərazilərinə müdaxilə imkanları əldə etməyə çalışanlara qarşı Azərbaycanın tutarlı cavabıdır və bu o deməkdir ki, Azərbaycan ərazilərində baş verən bütün proseslər ölkəmizin nəzarəti altındadır və yalnız milli iradəyə uyğun olaraq dövlət siyasətinin Azərbaycan konstitusion normalarına uyğun olaraq proses həyata keçirilə bilər. Azərbaycana qarşı istər qeyri-qanuni təsisatların və istərsə də onların himayə edən dairələrin həyata keçirdiyi bütün siyasətin qarşısında Azərbaycan xalqı, dövləti və onun milli iradəsi dayanacaq. Sizcə bununla da ermənilərin dünyaya nümayiş etdirdiyi humanitar böhran şovsunu belə deyək, iflasa uğramış hesab etmək olarmı? Şübhəsiz. Bu çox önəmli bir məqamdır. Məlumdur ki, artıq 44 günlük müharibədən sonra ordusu darmadağın olan Ermənistan özünün hiləgərcəsinə siyasətində korrektələr etməklə Azərbaycan ərazilərində müdaxilə etmək üçün başqa bir kontekstdən, yəni insan haqları kontekstindən yanaşmağa başladı və prosesləri özünün himayəçilərinin təsiri altında məhz bu yöndə təqdim etdi. Əslində, humanitar şov da bu prosesin tərkib hissəsidir. Yəni, Azərbaycan ərazilərində güya erməni əsilli sakinlərə qarşı təzyiq var. Onlar humanitar fəlakət yaşayırlar və s. və ilaxır. Bu kontekstdən məsələni beynəlxalq müstəviyyə daşımaq və eyni zamanda güya Kosova prezidenti kimi prezidentin mövzudluğu altında Azərbaycana qarşı təzyiqlərin həyata keçirilməsi niyyəti güdürdü. Lakin ölkəmizin ən beynəlxalq müqyasda yürütdüyü siyasət, eyni zamanda Azərbaycanın müttəfiqlərinin Azərbaycanın mövqelərini prinsipal olaraq dəstəkləməsi, Ermənistanın və onun himayədarların BMT Təhlükəsizlik Şurasında ölkəmizə qarşı həyata keçirmək istədikləri təxribatların qarşısının alınması nəticə etibarilə həm ermənilər üçün, həm də onun himayədarları üçün çıxış yolu qoymadı və bu şübhəsiz ki, Azərbaycanın ərazi bütövlüyünə xələl gətirmək istəyən qeyri-qanuni təsisatların və onların deməli himayəçilərinin bütün planlarının faktiki iflasa uğraması deməkdir. Lakin Xankəndi yolu açıqdır. Azərbaycan suveren hüquqları tam şəkildə həyata keçirilib. Bu prezident davam eləyəcək və təbii ki, inteqrasiya prosesində qarşısını heç kim ala bilməyəcək. Bəli, sizin də qeyd etdiyiniz kimi Ağdam-Xankəndi yolunun açılması bütün dünyaya göstərdi ki, həmin ərazi Azərbaycanın suveren ərazisidir və oradakı bütün fəaliyyətlər də məhz Azərbaycanın qanunlar çərçivəsində həyata keçirilməlidir. Sizcə bundan sonraki prosesləri yəni necə proqnozlaşdırmaq olar? Daha nələr, hansı imkanlar yarana bilər? Proseslər artıq Azərbaycanın suveren hüquqlarına uyğun bir şəkildə həyata keçirilməlidir. Yəni, dünyaya bəlli oldu ki, hər hansı bir humanitar fəlakətdən və hər hansı bir təzyiqdən söhbət gedə bilməz. Amma bununla yanaşı paralel olaraq bir məqamı da xüsusilə diqqətə almaq lazımdır ki, özbaşınalıq və xaos heç bir dövlətin marağına xidmət etmədiyi kimi Azərbaycanın da maraqlarına uyğun deyil və Azərbaycanın da humanizm prinsipləri ilə yanaşmasının bəlli bir sərhəddi və cizgi qırmızı xətti var. Hal-hazırda bu və digər formada yaranmış vəziyyətdən istifadə edərək Azərbaycan ərazilərini yenidən minalamağa çalışan dairələr və qüvvələr dərk etməlidirlər ki, prosesin bu şəkildə həyata keçirilməsi artıq terrorizm elementlərinin özünün qabarıq şəkildə bir ruza verməsi anlamına gəlir ki, bu da
Azərbaycan tərəfindən həm də xilas əməliyyatının keçirilməsi üçün əsas yarada bilər. Yəni bu faktiki olaraq Ermənistan cəmiyyətinə də mesaj verilməli, eyni zamanda Azərbaycan ərazilərində yaşayan ermənilər də baş verən proseslərin fərqində olmalı və proseslərin hansı istiqamətdə inkişaf edəcəyini dərk etməlidirlər. Bu baxımdan həm Xankəndi, Laçın-Xankəndi yolunun açılması məsələsində əslində dialoq və reintegrasiya üçün açılan bir yol kimi dəyərləndirmək lazımdır. Proses davamlı olacaq, mən bunu buna qətiyyən şübhə etmirəm və eyni zamanda təbii ki, artıq münasibətlərin normallaşması istiqamətində və dialoq platforması inkişaf istiqamətində müəyyən addımların atılmasını da şahid olacaq. Bu kontekstdə xüsusi olaraq bir məqamə diqqət yetirmək lazımdır ki, Azərbaycan ərazilərindəki qondarma təsisatın qalıqlarının seçki belə deyək, oyunu da son nəticədə effekt vermədi və artıq dünyanın bütün dövlətləri hər hansı bir seçkinin keçirilmədiyini və nəticələri tanımadıqlarını bəyan etdilər və son olaraq da Birləşmiş Ştatlar da bununla bağlı öz mövqeyini ifadə etdi. Yəni bu prosesdə iştirak edən və etməyən bütün tərəflər, o cümlədən Avropa İttifaqı tərəfindən də məsələyə konkret şəkildə münasibət ifadə olunmuş. Bu o deməkdir ki, separatizm oyunu başa çatdı və bunu dərk etmək lazımdır. Əgər kimlərsə bunu dərk etməyəcəklərsə, Azərbaycan bunu başa salmağın yolunu çox yaxşı bilir. Bəli, bildiyiniz kimi, yəni Ermənistan başda olmaqla bir sıra qərb dövlətləri də bu prosesin baş tutmaması üçün xüsusi canfəşanlıq göstərirdilər. Bundan sonra hansı addımları gözləmək olar? Yəni təbii ki, bu kontekstdən olan yenidən manipulyativ davranışlar davam eləyəcək. O dövlətlər ki, ölkələr ki, Cənubi Qafqazda Ermənistan vasitəsilə öz maraqlarını təmin etməyə çalışırlar və bölgəni yenidən barış çəlləyinə çevirərək öz maraqlarını ifadə etmək istəyirlər. Mütəmadi olaraq bu istiqamətdə müəyyən addımların atılmasına cəhd göstərəcəklər. Amma bu prosesin qarşısında artıq Azərbaycan xalqının iradəsinin ortada olduğu və bu iradənin də həm beynəlxalq hüquqla, həm də daha geniş bir müstəvidə müdafiə olunduğunu hər kəs gördü. Azərbaycanın müqavimətini, haqlı mövqeyini kimsə qıra bilmədisə, bugünə qədər 44 günlük müharibədə də qıra bilməmişdi, bundan sonra da qıra bilməyəcək. Bu aspektindən bu reallıqları hər kəs, o cümlədən bölgəyə, müxtəlif vasitələr ilə müdaxilə etməyə çalışan ölkələr də yaxşı başa düşməlidirlər. Artıq bölgə dövlətlərinin açıq şəkildə Ermənistanla bağlı verdiyi mesajlar da bunu sübuta yetirir. Hətta bir müddət öncə Ermənistanla daha yaxın bir münasibətlər qurmağa çalışan İranın özü belə Ermənistanın hansı istiqamətdə siyasət yürütdüyünün mahiyyət etibarilə açıq şəkildə şahid oldu. O istiqamətdə də biz son olaraq rəsmi Tehranın verdiyi bəyanatları da gördük və artıq bölgəyə üçüncü qüvvələrin cəlb edilməsi istiqamətində rəsmi İrəvanın atdığı addımlar digər qonşu dövlətlər tərəfindən də qətiyyətlə pislənilir. Belə olduğu təqdirdə artıq bölgəyə üçüncü qüvvələrin cəlb olunması istiqamətində Ermənistanın yürütdüyü siyasətə təkcə Azərbaycan deyil, eyni zamanda bölgənin bütün dövlətləri reaksiya verəcəkdir. Təşəkkür edirəm Elçin müəllim, dəyərli fikirləriniz üçün. Hörmətli tamaşaçılar, bir daha xatırladım ki, studiyamızın qonağı politoloq Elçin Mirzəbəyli idi.